بسم الله الرحمن الرحيم. Şeyx İslam dininin əslini necə zikr edir? Buyurur ki, əslu dinil İslam və qaidəsul əmran. İslam dininin əsli və onun iki qaydası. Əl-əvvəl, birinci. Əl-əmru bi ibadətilləh vəhdəhu lə şərikə ləh. وتحريد على ذلك ومبالاته فيه وتكفر من تركه. Birinci, Allah'a hiçbir şeyi şərik qoşmadan ibadətə əmr etmək. Bu məsələdə həris olmaq, dostluğu bunun üzərində qurmaq və bunu tərk edənlərə, yəni tövhidi tərk edənləri təkfir etmək. Birinci əmrdə, birinci maddədə 4 qaydanı, 4 şeyi zikr etdi. Nədir? Allah'a hiçbir şeyi şərik qoşmadan ibadəti əmr etmək. Bu məsələdə həris olmaq, dostluğu bunun üzərində qurmaq və bunu tərk edənləri təkfir etmək. Əs-səni, ikinci, Əl-inzəru ani şirk, Əl-inzəru ani şirk fi ibadətilləh və təqlizu fi zəlikə və muadatu fihi və təkfiru mən fəaləhu. İkinci, Allaha şirk qoşaraq ibadəti nəhy etmək. İbadətdə Allaha şirk qoşmağı nəhy etmək, çəkindirmək. Bu məsələdə sərt olmaq, qəliz olmaq, düşmənciliyi bunun üzərində qurmaq və bu feil işləyənləri, yəni şirki işləyənləri nə etmək? Təkfir etmək. İkinci maddədə də, ikinci işdə də, ikinci qaydada da 4 maddə. Ümumilikdə 8 maddəni zikr etdi və bu 8 maddənin hamısının dinin əsli olduğunu bəyan etdi. Bugünkü bəzi sapıq dəvətçilərin, sapıq insanların İddi etdiyi kimi bulan hamısı din əsli deyil, din əslinin lazımıdır falanı kimi vasfasalar yox. Və bunun hamısının din əsli olduğunu Allah Əzə və Cəlliniz ilə irəldə bəyan olunacaq. Sonra şeyx buyurur ki, وَالْمُخَالِفُونَ فِي ذَٰلِكَ أَنْوَاعٌ Bu əslə müxalif olanlar növbə növdür. فَأَشَدُّهُمْ مُخَالِفَةً مَنْ خَالِفِ فِي جَمِيعٍ Bunlardan ən şiddətliləri hansılardır? Bunların hamısını müxalif olanlardır. Və minənnəsi mən əbədəlləh vəhdəh və ləm yunkiru şirk və ləm yuadə əhlühü. İnsanlardan bəziləri vardır ki, onlar Allaha tövhidlə ibadət edərlər, Allah təkləşdirərlər. Lakin şirki inkar etməzlər və əhlinə düşmənçilik etməzlər. Və minhum mən ədəhum və ləm yukəffirhum. Bəziləri isə var ki, düşmənçilik edərlər, şirkətinə düşmənçilik edərlər, lakin onlar təkfir etməzlər. وَمِنْهُمْ مَنْ لَمْ يُحِبُّ التَّوْحِيدِ وَلَمْ يُبْغِدْهُ İnsanlardan bəziləri də var ki, onlar tövhidi sevməzlər, onlar buğz etməzlər. Tövhidi nə sevərlər, nə də buğz edərlər. وَمِنْهُمْ مَنْ كَفَّرَهُمْ وَزَعَمَ أَنَّهُ مُسَبَّتٌ لِلصَّالِحِينَ Onlardan bəziləri də var ki, tövhid əhlini təkfir edərlər. Küfr edərlər onlara və zənn edərlər ki, onlar salihləri söyürlər. Bu, Allahı təkləşdirmək, onların Allahı təkləşdirməyə çağırması salihləri söyməkdir. وَمِنْهُمْ مَنْ لَمْ يُبْغِدْ شِرْكْ وَلَمْ يُحِبَّهُ İnsanlardan bəziləri də var ki, onlar şirkə buğz etməzlər və onu həm də sevməzlər. وَمِنْهُمْ مَنْ لَمْ يَعْرِفْ مَنْ لَمْ يَعْرِفْ شِرْكْ وَلَمْ يُنْكِرْهُ Bəziləri isə şirki bilməzlər, onu inkar etməzlər. وَمِنْهُمْ مَنْ لَمْ يَعْرِفْ تَوْحِيدِ وَلَمْ يُنْكِرْهُ Bəziləri isə tövhidi bilməzlər, onu inkar etməzlər. وَمِنْهُمْ وَهُوَ أَشَدُّ الْأَنْوَاعِ خَطَرًا İnsanlardan bəziləri də vardır ki, onlar ən təhlükəli olanlardır, ən şiddətli təhlükəli olanlardır. Kimlərdir? مَنْ عَمِلَ بِالتَّوْحِيدِ Ləkin ləm yə'rif qadrəhu və ləm yubğid mən tərəkəhu və ləm yukəffirhum Onlar tövhidlə əməl edərlər. Ən təhlükəli olanlar hansılardır? Tövhidlə əməl edərlər. Lakin onun qədrini bilməzlər, onu tərk edəni, tövhidi tərk edəni buğz etməzlər və onları təkfir etməzlər. Və minhum mən tərəkə şirk və kərihəhu وَلَمْ يَعْرِفُ قَدْرَهُ وَلَمْ يُعَادِ اَهْلَهُ Bəziləri də vardır ki, onlar şirki tərk edərlər. Onu pis, kərih görərlər, çirkin görərlər. Lakin onun qədrini bilməzlər və onun əhlinə düşmənçilik etməzlər.
وَلَمْ يُكَفِّرْهُمْ Və onları təkfir etməzlər. Və həuləyi qad xalafu mə cəət bihil ənbiyyə min dinilləh subhanəhu və ta'alə və Allahu ələm. Və bütün bunların hamısı Allah Əzzə və Cəllənin rəsullarını onunla göndərdiyi dinə müxalif olan kəslərdir. Yəni, bütün bunlar Allah Əzzə və Cəllənin dininə müxalif olublar. Hansı dinə? Hansı ki, Allah bütün rəsullarını bunun ilə göndərib.